Portadolu. Anardı da. Hə, 7'den 7 etməyinə baxmayaraq Arif Bey, amma artıq təslim olaq, artıq uduzduq falan filan, yəni düşünməyin. Son saniyələrdə, məsəl ki, mən hiç yadımdan çıxmır, bir dinləyici 7'den 7 eləmişdi, amma son saniyələrdə bir dinləyicidən gələr 9'dan 8 elədi və qalib oldu. O yüzden 596-71-0'dır da aktivdir. Həftə becəri yarışında 30 saniyə vaxtınız var, səhvdir yoxsa düzdür deyirsiniz. New Telekom'a təşəkkürlər. Azərbaycanda telefon mağazaları çoxdur, amma New Telekom'a çatan yoxdur. Powerbanklardan tutmuş qulaqlıqlara kimi, aksesuarlardan tutmuş mobil telefonların nağd satışını sizə təqdim edirik, əziz dostlar. Nərmano Park Louis Beys, Metro Nərmanovun yaxınlığı, Ağa Nəhmətullah 90D-də yerləşirik nömrələrimiz. 050 və 070 ilə 422-2327, WhatsApp isə 055-422-2327. New Telekom mobil telefonu təqdim edir, təşəkkürlər. 596-7104 şəhər telefonuna zəng edə bilərsiniz. Efirin sonunda vaxtımız var, kifayət qədər. Bəli, kifayət qədər vaxtımız var. Amma mən necə düşünürəm ki, artıq dinləyicilər deyək, 7-dən 7. Yox, bilirsiniz nəyə, həm də Arif bəyin düzdür, özü cavab verdi, diqqət yetirib cavab verdi, amma bir tərəfdən də bəxt gətirən amil hansı tərəfdir? 7 sual oxudun, 7-sində də düz cavabı doğru. Yəni, eyni cavablar düz idi. Çaşdırıcılara. Amma çaşdırıcı idi, amma düz idi. Bəli. Amma Arif bəy də özünə söz vermiş ki, mən bugün zəng vurub, ancaq düz deyəcəm. Və mən baxıram növbəti dinləyiciyə. Çox asandır, mən də baxdım ki, yəni keçmək olar. Rahat keçmək olar. Özdə sən bu bir şey var orada. Məndə 340-dır, bilməm səndə neçədir. Bir il məsələsi. Bir oxuyub problem deyil. Yox. Hə, onu oxuyub qarınca vaxt gələcək. Xeyr, o məncə artıq ona baxdım. Mən həmin xəbərin davamını oxumaqsınam. Barcelona hücumçusu Lionel Messi isə reytingdə ikinci yeri tutur. Argentinalı futbolçu 2018-ci ildə Instagramda biri 590 min avro dəyərində 36 mesaj yerləşdirərək 21,2 milyon avro qazanıb. Manchester United'in sabiq oyunçusu David Beckham təxminən 10 milyon avroluq gəlirlə 4-cü PSG-nin hücumçusu Neymar isə təqribən 6,5 milyon avro ilə 6-cı yeri tutur və bunu da nəzərdə çatdıraq ki, Ronaldo Instagramda ən çox izləyicisi olan şəxsdir. Fərqi yoxdur. İstənilən peşəsindən, sənətindən asılı olmayaraq müğənni olsun. Fərqi yoxdur. Yəni, hər hansı bir sənətin sahibi olsun. Ronaldo Instagramda ən çox izləyicisi olan yəni, futbolçu deyil, sadəcə şəxsdir. 596-71-04 şəhət telefonu aktivdir. İdmanda proqramını dinləyirsiniz. Həftə becəri yarışı. F-14 həftənin 5 günü saat edilir. 1.58 ay devlərinizin qonağıyıq. Və 6 sezondur yayımlanırıq. Dekabr 22 tarixində bu yayımın, bu proqramın 5 ili tamam olur. Və bizi hələ də dinləyə bilməyənlər F-14-də dinləmə imkanı var. 3wsp.sv.az saytından ölkənizdə rastlı olmayaraq bizi rahatlıqla dinləyə bilərsiniz. İdvanda 104 FM YouTube kanalına abunə olub bütün proqramları izləyə bilərsiniz ki, bugünkü proqramı qaçıranlar da orada izləyə bilərlər. Və İdmanda Instagram səhifəsində də görüb yazmaqla yanaşı 051-542-81-07 WhatsApp-da yaza bilərsiniz. Bəli, daha bir maraqlı xəbər çatdırmaq istəyirəm. O da bugünün xəbəridir, bəli. Yazır ki, 2020-ci seçmə qrup mərhələsinin 8-ci turu çərçivəsində keçirilən Rumıniya-Norveç oyununda, yəni bir-bir bitən oyunda, iki tur əvvəl azarkeşsiz oyuna məhkum edilən meydan sahiblərinin görüşünü stadiondan 29.854 uşaq izləyib. Bu, Avropa üçün rekord göstəricidir. Rumıniya Futbol Federasiyası UEFA-ya müraciət edərək, heç olmasa stadiona az yaşlıların buraxılmasını xahiş etmişdi. Karpatlılar İspanya və Malta ilə qrup oyunlarında təhlükəsizliyi tam təmin edə bilmədikləri üçün Avropanın Ali Futbol Qurumu tərəfindən cəzalanmışdılar. Dünəndə İsveçrəyə məğlub olduq 0-1 U21-lərimiz. Macaristan oyununu izlədim mi? Oyunu izləmədim. Bəli, vurulmayan qol məsələsin. Ümumiyyətlə... Daha doğrusu vurulan, sayılmayan qol. Amma sona iki tur qalmış, hər iki oyunumuz US və Slovakiya oyunda qələbə qazansaq da belə qrupda sonuncu yeri tutacaq. Onda məndə belə bir sual yaranır. Yaxşı, sona iki tur qalmış, biz son yeri tutacaqsa, bu dəqiqləşibsə artıq, heç bir pilli irəlləməyəcəksə, Azərbaycan OS oyununa bir af olaraq, düzdür, bayraq, millət və s. Mən razıyam, amma yəni, çox mənasız bir maç olacağı halda bu stadiona kim gedər? Niyə də Azərkeş getməlidir? Niyə də
pulundan keçməlidir, getməlidir. Bu oyunun biletlərini pulsuz eləsinlər. Heç olmasa kimsə getsin stadiona. Mən inanmıram ki, West oyununda kimsə gedə stadiona. Yəni pul verib gedə stadiona. O yüzden gəlin bileti pulsuz eləyin. Heç olmasa bir səxavət kisəmizi açın. Məncə də oyun nə üçündür? Oyun məncə də yəni anlamda gəlin Azərkeş tərəfindən baxaq məsələyə. Heç bir maraq kəsb eləməyən oyun kimi düşünsə Azərkeş düşünürdü. Belə də düşünür ki, hə bu udacağımız təqdirdə belə biz heç bir yer dəyişikliyi olmayacaq. Yəni, ən yaxşı halda UEFA reytingində reytingində bir 3-1 irəliləyəcək. Amma ona da UEFA imkan verəcək. UEFA verməyəcək çünki UEFA hava kimi lazımdır. OES-ə də, Slovakiyada hava xalçısı kimi lazımdır. Mütləq lazımdır. Yəni, onlar bizdən fərqli olaraq qrupda öz yerlərini tutublar. Hər kəs yəni, müxarib illələri tutub Avropaya getmək istəyir. Bu arada, çempionata getmək istəyir. Bu arada, Anar, sən sual verdin verişin ortasında ki, Fransa-Türkiyə oyunu. Əla oynaydı. Çox gözəl oynaydı. Və mən bunu sən dünə yox idim, burada yenə dedim, bir də deyirəm. Hörmətli Şenol Günəşə jurnalist sual verir. Açın qulaqlarınızı eşidin, əziz dostlar. Bəli, bəli, çox gözəl. Sual verir. Çox gözəl cavab verir. Fransa səfəri və oyunumuz var Albanlarla. Hər iki oyunda qələbə qazansanız və yaxud da 4 xal qazansanız ki, bu da yaxşı bir göstəricidir. Futbolçularımız üçün premiya tələb edəcəksinizmi? Prim tələb edəcəksinizmi? Pul mükafatı tələb edəcəksinizmi? İstəyəcəksinizmi? Alqışa layiq bir cavab gəlir. 1. Bu haqda ümumiyyətlə düşünmürəm. 2. Mənim futbolçularım premiya belə düşünmür. Onlar bayraq üçün oynayacaqlar. Bəli. Forma üçün oynayacaqlar. Döyüşəcəklər. Mehmetçiklər üçün oynayacaqlar dedilər. Daxildən gəlen cavab da budur. Məhlih dəmrələndə, forması cırlanda, o forma götürəndə, formanı bir dəfə aldı, öptü, gözünün üstünə qoydu. İnsan da əlindən düşdü yerə forma, əldi yerdə də bir dəfə öptü, qoydu gözünün üstünə. Bax, belə ürəkli futbolçular lazımdır. Qardaşım bizə. Yoxsa mən gedirəm Pavelləri, Nazarovları, Edlis, Rafilovları, nə bilim, Lavları, Luvları yığıram. Kimə lazım o, kimə alladırsın? Kimə lazım o, kimə alladırsın? şəhər telefonu isə aktiv dəyərli dostlar. Son neçə dəqiqəmiz? Efirdə. Son 4 dəqiqəmiz. 4 dəqiqəyə son bir dəqiqə qəbul edə bilərik. 596-71-0-dır. Arif Bey elə bir performans göstərib ki, tinəcilər artıq çəkinir. Hə? Burada bir xəbər var. Rəşad Sadıqovun mirası ortalıqda qalıb. Bunu oxuyum. Nədir ki o? O, deyəsən, teydən danışır. Bəlim, deyəsən, narazı var. Pazın yekəsində keçmişik. Nikola Yusefsizdən çəkdiyimiz az idi. Bir səbəbdən də köhnə nağılları təkrar etmək əzabı da var. Nəsə belə bir söhbət təzədir. Konuşmaz var, yox orada. Hələ biraz riskli şeydir. Ya, onu oxumaram. O cür oxumaram. Varsa buyur. Nə deyir? Bir maraqlı xəbər çıxdı qarşımıza. Maraqlı xəbər çıxdı bugün səhər saatlarında paylaşdırılıb bu xəbər. Rəşad Sadıqovun mirası ortalıqda qalıb. Düzəlməsi gərəkən çox şey var, bilirik. Çatışmazlıqlar başdan aşır, görürük. Biri var, mini yox, xəbərdarıq. Söylənlərin heç biri yenilik deyil. Kim edəcək bəs sualı? O adamın həqiqətən Milan Obradoviç olmadığı da dəqiqdir. Yaxşı deyil. Nikola Yurçevicdən çəkdiyimiz az idi. Bir Sribdən köhnə nağılları təkrar-təkrar eşitmək əzabı da var imiş qismətimizdə. Hazır ki, gənclər yığmasının özəyini Rəşad Sadıqov qurub. Bislərin içində ən yaxşılarını seçib. Demək olar ki, hamısı öz klubların heyətində Premier Liqada çıxış edir. Bu uşaqların bədbəxtliyi ondadır ki, başlarında Obradoviç dayanıb. Razıyam. Mən o məşqçini heç vaxt qəbul etmərəm. Mən də. Hansı ki, futbolçuların yanında hörmət, izzət qazana bilməyib. Doğru. Serbiyalını puldan savayı nəsə maraqlandırsaydı, elə Gürcistanla oyundan sonra istifa ərizəsini yazardı. Razıyam, o pula görə gəlib bura. Əgər futbolçu paltar dəyişmə otağında baş məşqçinin üzünə qayıdır və qayıdırsa, onda səhv tutursa, o da dinmə söyləməz başını aşağı salıb otağı tərk edirsə, daha başqa sözə ehtiyac yoxdur. 25-30 nəfərlik kollektivin gözü qarşısında sınan Obradoviç indən belə nələrsə düzəldəcəyinə inanmaq sadəlövlüydü. Bu 21-in heyəti var. Oyunu dəstixətli yoxdur.
Obradovic öyrəşib gah hədiyədən, gah bəxtin gətirilməməsindən şikayətlənməyə. Deməyə başqa sözü yoxdur axı. Deməyəcək ki, komandanı hazırlaya bilmədim. Taktikanı yedirdə bilmədim. Bəli, yedirtməyə salvadı çatmayıb. Kənar şəxslərin məsləhəti ilə heyət qurub. Birini də dilinə gətirməz. Qoy gətirməsin. Dünən İsveçrə gəncləri Avradov üçün demədiklərini nizamlı və sərgəli oyunu ilə əyani sürədə nümayiş elətdirdi. Bunu Rəşad Sadıqov. Rəşad, səni doğru. Öpürəm, bağrıma basıram. Doğru olanlar. Kaş ki, sənin bu cəsarətli olman, ki, sən də bu sözləri deyəndə bilirəm, başın ağrıyır. Amma kaş ki, sənin bu cəsarətliliyin bəzi jurnalistlərimizdə olardı ki, onu bax belə bir sıxma boğmaya salardı. Qardaşım, mənə nə dünəndən, nə bugündən, nə sabahdan, nə də bundan sonraki bir zamandan Obradovic, Yurçevic, içlər, Moskviçlər, nə bilim kimlər, Prasniçkilər, Fokslar, Mokslar, fantastikalar, mantastikalar, bunlar lazım deyil, qurban olum sizə. Nədən affa gözü yumur buna, onu affa. Bəli, bir futbolçu və Azərbaycan futbolunda öz sözünü demiş bir futbolçu. Mən deməzdim o aşağı yaş qruplarında, yəni məşqçidə, o işlədiyi zaman da, yəni düzdür, yanlışlığa hər zaman olur. Amma bilsiz burada bir qəşəng cümlə işlətdi ki, bax burada bir ifadə. Yurçevic'dən şəxslərin bəli. Onda razıyam, amma çox gözəl bir ifadə də var. Bəzi şəxslər bu cümləni deməyə qorxur. Qorxmayın, ürəyinizi verin qabağa. Axı siz jurnalistsiz. Orada bir gözəl bir cümlə var. Deyir ki, Yurçevic'dən çəkdiyimiz başımız az deyil idi. İndi biz Obradovic'lərlə uğraşırıq. Kənar şəxslərin məsləhəti ilə heyət qurub və taktikanı yedirtməyə savadı çatmayıb. Bir futbolçu da qayıdır sənə, qayıdırsa, sən başıma aşağı salıb yeri yeriyirsənsə. Bu qədər. Bu qədər. Efirimiz bitdi. Sabah debat var. Anar Xanlarov, Rəşad Qasımovla birlikdə Azərbaycan futbolu. Sağ olun dostum. Salamat qalın ölkəm. Arif Əqoyun qalibi sizsiz.